Müasir dövrdə iş üçün müraciət zamanı irəli sürülən əsas tələblərdən biri də xarici dil bilməkdir. Elə xaricdə təhsil almaq istəyən tələbələr üçün də bu çox vacibdir. Şəhərimizdə kifayət qədər dil kurslarının olması bunu daha əlçatan etsə də sual yaranır. İngilis dilini qısa müddətə necə mənimsəyə bilərik? Ümumiyyətlə, bu mümkündürmü? Abituriyentlərin üzərinə çox ağır bir proqram düşür, qrammatikanı öyrədirlər. Məsələn, gedirlər 25 suala cavab yazırlar və elə bilirlər ki, ingilis dilini bilirlər. Amma əslində 25 suala cavab yazmaq ingilis dili bilmək demək deyil, ingilis dili bilmək ancaq praktikadır. Uşaqlığımdan bəri bu mənim həvəsim idi ki, ingilisini təmiz bilim və sırf Amerikada yaşamaq istərdim. Baxmayaraq ki, yəni 2 ay yarımdır şey kursa gəlirəm, əvvəlcədən də bildiyim sözlər olduğu üçün və həvəsim olduğu üçün də davam edirəm. First of all, İngilis dilini öyrənmək ilk növbədə karyera üçün çox yaxşıdır. Bu həm də sizin dünyaya çıxışınız deməkdir. Mənim yaşadığım ölkə Niderlandda ingilis dili tədris planına salınıb. Məncə beynəlxalq dil olaraq onu öyrənmək lazımdır. Gənclərin xaricdə təhsil almaq, özlərini inkişaf etdirmək istəyi, dil kurslarına olan marağı 1-ə 5 artırır. Bununla bağlı mərkəzlərə müraciət edənlər ümumi ingilis dili ilə yanaşı, IELTS, speaking və digər tədris proqramına qoşulurlar. Müəllimlər yaxşı nəticə əldə etmək üçün başlanğıc aylardan lazımı qədər səy göstərməyi tövsiyə edirlər. İlk aylarda listening çox önəmlidir, yəni qulaq asma, dinləmə və artıq qulaq asdıqca avtomatik olaraq cümlələri qurma formalaşır və deyilənləri başa düşmə daha da asan olur və eyni zamanda ingilisində kiçik hekayələr oxumaq və bu çox kömək eləyir. Yəni qrammatikaya daha çox yer ayırmasınlar danışıq öyrənən zaman. Ən çox qulaq asma və hekayə oxuma. Dərslərə daha ciddi yanaşmaqla təxminən 6-7 ay müddətinə fikirləri daha səlis ifadə etmək mümkündür. Yetər ki, dil öyrənmək istəyi ötəri həvəs olmasın. Bəzən olur ki, insan ətrafında olan digər dostu, tanışı dil öyrəndiyi üçün insan bəzən yarımçıq da olsa bir həvəsə gəlir ki, onlar da öyrənsin. Belə olan təqdirdə dil öyrənməyə sona çatdırmaq mümkün olmur. Çünki həvəs öldükdən sonra və yaxud ətrafında olan insan onun üçün stimuluydusa, o əgər öyrənmir, nəticə əldə edə bilmir və yaxud özü ilə müqayisə edəndə görür ki, bundan daha üstündür, artıq öyrənməsini dayandıra bilər. Savadlı mütəxəssis və keyfiyyətli tədris planından əlavə hər tələbiyə individual yanaşma da olduqca vacibdir. Xarakterlər fərqlidir, psixologiyalar fərqlidir. Ona görə yəni bütün tələbələrə çalışırıq ki, yola gedək və başa düşməsə də yenə çalışırıq izah etməyə. Çünki hər tələbədə götürmək elə olmur. Yəni başa düşmək elə olmur. Filmlərə baxdıqda başa düşməsi, ya xarici insanlarla danışan zaman onları başa düşməsi və cavab verilməsi o artıq tələbəyə göstərir ki, həqiqətən 6-7 aydan sonra hər hansı bir nəticə əldə edibdir. Və amma yenə dediyim kimi, tələbə var, bir il gəlir, amma bu müddəti düzgün istifadə eləmir. Amma 6 ay, 7 ay, yəni bütün sahədən ona sərf etsə və təbii ki, nəticə aldı olunur. Özünə inamlı olmalısan. Dil sənin üçün nə qədər vacibdir, nə qədər əhəmiyyətlidirsə, ora o qədər can yandırmış olacaqsan və səhv etməkdən qorxmamaq lazımdır. Ümumiyyətlə, dil öyrənmək istəyən insanların əksəriyyətinin öyrəndiyi dili danışmamağının ən böyük göstəricisi səhv etmək qorxusudur. Düşünürlər ki, yeni öyrəndiyi dildə səhv edərlər, başqalarının gülüş hədəfinə çevrilə bilərlər. Onsuz da insan öz doğma dilində belə danışan da səhv edir. Niyə yad dildə danışacağımız, səhv edəcəyimiz barədə xüsusi düşünüb özümüzə yeni bir qayğılar əlavə edirik. Səhv hər zaman var. Bunun dilə, yeni dilə, doğma dilə heç bir aidiyyatı yoxdur. Sərhədlərin açıldığı, məsafələrin kiçildiyi bir dövrdə bizim azadlığımızı məhdudlaşdıran yeganə amil dil bilməməyimiz ola bilər. Elə isə bacardıqca çoxlu dil öyrənək ki, həm imkanlarımız genişlənsin, həm də azadlığımız hüdudsuz olsun. Nazənin Zaman, Seymur Əlizadə, Ramin Şükürov, Gəncə.